Salam əziz şagirdlər. Bugünkü dərsimiz 5-ci sinif ingilis dili dərsliyindən Unit 9 Famous People. Bölmə 9 Meşhur insanlar. Lesson 1 My favorite writer. Dərs 1 Mənim sevimli yazarım. Exercise 1. Pre-reading task. Ön oxuma tapşırığı. Tapşırıq 1. Who is your favorite Azerbaijani writer? Vay Sizin Azərbaycan ə, sevimli Azərbaycan yazarınız kimdir və niyə? Who is your favorite foreign writer? Why? Sizin xarici ə, istədiyiniz sev, sevimli xarici yazarınız kimdir? Niyə? Exercise 2. At the pictures of famous people on page 102 and say. Şəkil səhifə 102-dəki məşhur insanların şəkillərinə baxın və və deyin who are they onlar kimdir why are they famous onlar niyə məşhurdudurlar səhifə 102-yə baxıb first picture birinci şəkil Cəlil Məmmədquluzadə bildiyimiz kimi Cəlil Məmmədquluzadə Azərbaycan yazıçısıdır bunun cavabını da deyə bilərik who are they sıra ilə Cəlil Məmmədquluzadə is a writer of Azerbaijan Uh, Charles Dickens. Charles Dickens de hemçin yazardır. O İngil, uh, İngiliz yazardır. Charles Dickens is a writer uh, from England veya of uh, Great Britain. Büyük Britanya yazardır. Uh, next one uh, Mark Twain. Mark Twain de yazardır. O da Amerika yazarıdır. Amerikan yazardır. Mark Twain uh, is a writer of, of the United States of America. Amerika Birleşmiş Ştatlarının yazarıdır. Uh, why they are famous? Onlar niyə məşhurdurlar? They are a uh, writer, so uh, they are famous. Onlar yazardılar. Bunda da onlar məşhurdurlar. Yani yazıcıları hamı tanır. Three, exercise 3, tapşırıq 3, pair work. Uh, read and act dialog with your partner. E partnerinizlə dialoqu oxuyun və e, canlandırın. Nazrin: Hello el Elmin, salam Elmin. E, hello Nazrin, salam Nazrin. Nice to see you. Səni görmək xoşdur. Nice to see you too. Sən də görmək xoşdur. Look at the pictures. This is my favorite writer. Şəkllə bax. Bu mənim e, sevimli yazarımdır. What's his name? Onun adı nedir? His name is Süleyman Sani Akhundov. Onun adı Süleyman Sani Akhundov'dur. I see. Görürəm. Which is your favorite book? Senin sevimli kitabın hansıdır? My favorite book is Ahmet and Meleke. Who is your favorite writer? Benim e, sevimli kitabım e, Ahmet ve Meleke'dir. Senin sevimli ya yazarın kimdir? My favorite writer is Charles Dickens. Mənim sevimli yazarım Charles Dickens'dır. Which is your favorite book? Sənin e, sevimli kitabın hansıdır? My favorite book is Oliver Twist. Mənim e, sevimli kitabım Oliver Twist'dir. Oh, I see. Hə, görürəm. Let's go and take our favorite books. Eee, e, gedək birlikdə gedək bizim istə, sevimli kitaplarımızı alaq. great, əla. Exercise 4. Pair work. Create a dialogue about your own favorite writer and book. Tavşı 4. Diyalog kurun. Uh, Sizin uh, sevimli yazarınız ve kitabınız hakkında bir diyalog oluşturun, yaradın. 5. Ask your partner about the type of book. Put a tick. Ask him or her why. Report to the class. Demeli partnerinize uh, kitap növləri hakkında soruşun. ə xoşladığınızansa işarə qoyun və ona niyə ə, sualını verin. Report to class siniflə paylaşın. Type of a book ə, kitab çeşidi, like dislikes xoşlamaq, xoşlamamaq. Sport idman, nature təbiət, animals heyvanlar, plants and flowers ə, bitki və çiçəklər, countries ölkələr. place of interest ıı, maraklı mekanlar, children's life uşaqların hayatı, computers computerler, short stories kısa hikayeler, tales nağıllar jokes ıı, zarafatlar ıı, örnek example my partner's partner likes to do, to read about animals life Mənim partnerim ə, heyvanlar haqqın heyvanların həyati haqqında oxumağı xoşlayır because he she loves animals and has some pets çünki o heyvanları sevir və onun ə, bir neçə deməli ev heyvanı var but he she doesn't like to read about computers ancaq o kompüterlər haqqında kitab oxumağı xoşlanmır because she is he she thinks they are not interesting çünki o düşünür ki, onlar maraqlı deyil. Siz də partnerinizlə birlikdə bir like və bir dislike seçə bilərsiniz və cümlə qura bilərsiniz. Burada sizə nümunə deyirəm. Məsələn, deməli, sports like edirəm və jokes dislike edirəm. My partner like to read about sport. Mənim partnəlim idman haqqında oxumağı xoşlayır. Because he, she loves ə, like və ya like playing football. O futbol oynamağı xoşlayır çünki bad he she doesn't like to read e bad jokes. Ancaq o zarafatlarla bağlı oxumağı xoşlanmır. Because she, he, she thinks they are not interesting. Çünkü o e, bunu onların maraklı olmadığını düşünür. Siz de bu şekilde partnerinizle bir like, bir dislike şeklinde seçip onlara cümle yarada bilirsiniz. E, exercise 6. Tavşırı altı. Pair work. Look at the picture and describe it. This question can help you. Şəkliyə baxın və açıqlayın. Bu ə, suallar sizə kömək edəcək. Who do you see in the picture? Ə, şəkildə kimi görürsünüz? Burda şəkliyə baxırıq. Ə, we see in the picture a woman and two children, one boy and a girl. Deməli biz şəkildə bir xanım görürük və bir oğlan və bir qız görürük. Uşaq görürük, iki uşaq. Veyə use the family sitting. Deməli ailə harada oturub? The family is sitting in a small room. Deməli ailə balaca bir otaqda oturub. Are they happy or sad? Onlar Deməli, happydir yoxsa üzgündür? They are sad, onlar üzgündür. Are their clothes new or old? Onların paltarları yenidir yoxsa köhnədir? Their clothes are old, onların paltarları köhnədir. Siz də bu cümlələrdə istifadə etməklə digər cümlələr də yaradaraq ə, bu şəkli açıqlaya bilərsiniz. Exercise 7, tapşırıq Which play by Suleyman Sani Akhundov is this picture from? Bu e, şekil Suleyman Sani Akhundov'un hansı e, hikayesindendir, eserindendir? E, bu şekil second olan Ahmet ve Meleke eserindendir. Next exercise, exercise 8. Now read the passage. Are you guess right? Mətni ox, pasajı oxuyun və ə, təxmininizin, yəni cavabınızın doğruluğunu doğrudurmu cavabınız? Süleyman Səmini Axundov, Əhməd Əm Məläkə. My name is Nazrin. Mənim adım Nazrin. I study at school. Mənim məktəbdə oxuyuram. I am 14 and I like reading books. Mənim 12 yaşım var və Mən kitab oxumağı xoşlayıram. My favorite writer is Suleyman Sani Akhundov. Mənim sevimli yazarım Suleyman Sani Akhundovdur. I often go to the school library and takes take books from the library. Mən tez-tez məktəb kitabxanasına gedirəm və e, kitabxanadan kitablar götürürəm. My favorite book is Ahmad Malika. Mənim e, sevimli kitabım Əhməd və Məlikədir. Malika Mələyə is Ahmad's Sister Malika Ahmedin bacısıdır. Ahmed is 10 and Malika is 6. Ahmedin 10, Malikanın 6 yaşı var. Ahmed goes to school. Ahmed məktəbə gedir. They don't have a father. Onların ataları yoxdur. They have a mother. Onların bir ana-anaları var. Their mother's name is Xadice. Onların analarının adı Xadicedir. They have a house. Onların bir evi var. Deməli bizim ə, cavabımız Əhməd Məlekayə idi və düzgündü. Next exercise, exercise 9. Are the sentences true or false? Cümlələr düzgün və ya səhvdirmi? Nazrin likes reading books. Books. Bura baxırıq. Nazrin kitab oxumağı xoşlayır. Özünü təandır Nazrin. Burada deyir I like reading books. Bu truedur, düzgündür. Nazrin is Ahmed's friends. Nazrin Əhmədin dostudur. Bu səhvdir. Nazrin sadəcə o əsəri oxuyan bir şəxsdir. False. Malika and Ahmed are Hadijah's cousins. Malika və Əhməd Xədicənin əm uşağı, dayı uşaqlarıdır. Səhvdir. Malika and Ahmed are Khadija's children. Khadija'nın uşaqlarıdır. False olacaq. Suleyman Sani Akhundov is Nazrin's father. E, father. Father. Deməli Suleyman Sani Akhundov Nazrin'in atasıdır. Bu da səhtdir. Suleyman Sani Akhundov əsərinin yazarıdır. 5. E, Khadija works at a school library. Khadija məktəb kitabxanasında işləyir. Bu da false. Khadija ə hədəcə sadəcə Məläkə və Əhmədin anasıdır. Next exercise. Exercise 10. Do you know the writers in the following photos? Şəkillərdəki ə, yazarları tanıyırsınızmı? What are their names? Onların adları nədir? Match the portrait with the writer's name. Şəkilləri ə, yazar adları ilə uyğunlaşdırın. A B C D E. 5 dənə şəklimiz var burada və aşağıda 5 dənə e, yazar adımız var. E, first one Elçin Hüseynbəyli, bizim yazarımız Elçin Hüseynbəyli D olacaq. E, Mikayıl Rızaquluzadə e, bizim yazar B olacaq. B Süleyman Sani Axundov üstəki mətnin də yazarı olan Süleyman Sənayxundov C olacaq. Hamınızın sevimli yazarlarından biri for Abdullah Şaik A olacaq. Abdullah Şaik, Faiz Süleyman Rəhimov, Süleyman Əhməd də bizim yazardı. E olacaq. Even. Exercise 11, fill in the table. Yəni tapşırıq 11, tablonu doldurun. Writer, book hər Xar xarakter yazar kitab və qəhrəmanlar Süleyman Rəhimov Black Soil and Yellow Gold Qara torpaq sarı qızıl e, Şah Məmməd Bal Məmməd və Xan Məmməd və Qurban e, Next one Süley e, bunu oxumuşduq Süleyman Sani Axundov Əhməd and e, mələkə ahmed mələkə and mother yaza bilərik ə, karakterlər e, next one jacklandanandır e, story about kish kish əfsanəsi e, deməli nağılı burada da e, araşdırıb e, internetdən baxsanız kloş kvan e, kish və digər ə, qəhrəmanlar tapa bilərsiniz. Next one Abdullah Şaiq The Value of a Word, sözün qiyməti. Burada da hekayəni oxusanız görəcəksiniz ki, hekayənin qəhrəmanlarından üç oğul, Three Sons and Father, bir ata onun ə, atanın nəsihətləri var. Ə, the last one, sonuncu Tom Sawyerin ma macəraları hamımızın bildiyi bir e, nağıl. Bu da mm, Mark Twain e, əsəridir və bunun da qəhrəmanlarından Tom, Xala Polly və Aunt Polly and e, Fit. E, next exercise, exercise 12, tapşırıq 12. Use the information from exercise 10 and make up a dialogue. Tapşırıq 10-dan, yəni tapşırıq 10-da onda, tapşırıq 10-dakı məlumatlardan dialoq yaradın. Role play your dialogue with your partner. E, deməli, partnerinizlə dialoqda rol alın. Bugünkü 5-ci sinif dərsliyindən e, dərsimiz bu qədər. Gəlin dəstə görüşənədək abunə olmağı unutmayın. Digər dərslərdə görüşənədək. Sağ olun.